Dünya ne kadar süslenmiş, ne kadar bezenmiş, ne kadar güzel olsa da öz icazkar təbiyyətiyle, sünkarlığıyla, kuşların sesiyle, güzel havasıyla, çayın şırıldısıyla, gölün həzin sesiyle, yendi bunlar ve mel hayatü dünya illa meta'ul gurur. Dünya hayatına gelende ise o sadece olarak keçici bir həzdir. Nedir? Keçici bir həzdir. Hal-hazırda biz ağacın içindeyik, bilirsiniz onu. Bu çay evi, oturduğumuz kabinet ağacın içindedir. Biz ağacın üstündeyik misalca. Allah bilir ağacın ömrü, bilmem, soruşmamışam. Şek yoxdur ki, bizden qabaq burada kişiler oturup, aileler çay içib ve onlar artık dünyada yoxdurlar. Beləcə dünyanın həqiqəti. وَمَا الْحَيَاتِ الدُّنْيَا اِلَّا مَتَاعُ الْغُرُورِ Dünya hayatına gələndə isə o keçici bir həzdir. Allah bilir bu ağacın ömrü nə qədərdir. Bu səfalı yerlərdə ola bilsin ki 100, ola bilsin ki 200, bəlkə də çox illər bundan qabaq neçə-neçə ailələr təbiətin qoynunda həzz almağa gəlmiş. Hardadılar? Hesab gününü gözləyirlər onlar hal-hazırda. Bərzax dünyasında. Beləcə dünya. وَقَالَ الَّذِي آمَنَ يَا قَوْمِ اتَّبِعُونِ اَهْدِكُمْ سَب۪يلَ الرَّشَادِ Firavun'un ailesinden imanını gizleden dedi ki, ey milletim, mene tabi olun, size düz yol gösterim. اِنَّمَا الْحَيَاتُ الدُّنْيَا مَتَاعًا Bilme agah olun ki bu dünya hayatı bir geçici hezdir, bir geçici lezzettir. وَاِنَّ الْآخِرَةَ هِيَ دَارُ الْقَرَارِ Karar yeri, daimi hez yeri, daimi lezzet yeri, tükenmeyen, baki olan ahirettir. وَاِنَّ الْآخِرَةَ هِيَ دَارُ الْقَرَارِ مَنْ عَمِلَ سَيِّئَةً فَلَا يُجِزَ اِلَّا مِثْلَهَا Kim bir seyyi'e, günah yaparsa, o günaha göre eyni mislini alar. وَمَنْ عَمِلَ صَالِحًا مِنْ ذَكَرٍ اَوْ اُنْثَ وَهُوَ مُؤْمِنٌ Kişi ister olsan, ister kadın, kim salih iş görerse, onun mükafat yeri cennettir. Vel cennetu ya ihvete darul karar. Cennet kalıcılık diyarıdır, vaka diyarıdır, ebed diyarıdır, hult diyarıdır. Rahmenin civarı, onu bina eden Rahmen, konuşun ise Muhammed Mustafa sallallahu aleyhi ve sellem ve sahbel kiram. Bu dünya aldanma. Bir neçə dəqiqə bundan qabaq bizim oteldə vaxtımız bitdi. Bəsit bir oteldə olsa, hər halda siz görsəydiniz necə can fəşanlıqla otel sakinlərini, müştərisini xidməti ilə qarşılayırlar. Hər şey yenidən. Yatağı yenidən, dəstəsi yenidən, fırçası yenidən, məcunu yenidən, döşəyi yenidən, yastığı yenidən, hər şey yenidən. Oradakı ömrümüz 24 saatlik idi. Saat 12 tamamda oranı təhvil verdik. Necə həmin o otel bizim görüşümüzə sevinirdisə, eləcə də biz dünyaya gələn insanın görüşünə eləcə sevinir və təəssüflər olsun ki, onun gelişinə də hərdən bəzilərimiz eləcə sevinərik. Allah-u müstəan. Biz oranı təhvil edəndə onlar da sevinirdilər. Çünki oranı yenildəcəklər. Bütün oradakı əşyaları yumağa aparacaqlar. Her şeyi sıfırdan getirecekler. Ve yeni müşterilere diyecekler ki Welcome, hoş geldiniz, ya merhaba. Aynen dünyanın misali. Dolar boşalar, dolar boşalar. Bugün mənim, dünyanın filan idi. Sıraha gün beşmenka yedi. Ve belə, her dəfə. Ve sabah da başkaları. Beləcə dünya aldatıcıdır. Dünya fanidir. Bu dünyaya aldanmayın. Dünyadan bol bol azüqə yığın. Qəbirdə sizə fayda verən. Fəvallahi rakiatəl fəcr. Fəcr namazından öncə qılınan iki rakiat bütün bu dünya və içindəki olanlardan daha xeyirlidir. Çünki sənin qəbrində qalanı olacaq, işıq saçan. Sənin ahirət tərəzində o olacaqdır. Bu dünyasa buradan heç bir şey apara bilməyəcəksən. Heç bir şey. Bu dünya fanidir. Nə bədə dünyaya aldanasan. Han həmən və qarun və firavun. Ne yapardılar bu dünyadan? Hiçbir şey. وَمَا الْحَيَاتُ الدُّنْيَا اِلَّا مَتَاعُ الْغُرُورِ Rabbim Azze ve Celle bu dünyanı
yağmurun misalına, yağmurdan sonra tarlanın misalına bənzədir. Və sonra buyurur ki, kədəlikən nüşur, eləcə də sizin həşr olunmağınızdır. İ'limu ennəməl həyatı dünyə lə'ibun və ləhu. Bilin və agah olun ki, dünya həyatı oyun oyuncaqdır, əyləncədir, həzdir. İ'limu ennəməl həyatı dünyə lə'ibun və ləhu və zinətun və təfəxurun beynəkum. Aranızda bir fəxir yarışıdır, bir bəzək yarışıdır. Məndə filandır, səndə nədir araç? Mənim evim filandır, səndə də qəsirdir. Məndə filandır, bir fəxir, bir zinət yarışıdır. Bundan da öncəkilər, mənim atım filandır, sənin dəvən nədir? Və s. ilə axır. İ'limu ennəməl həyatı dünyə lə'ibun və ləhu və zinətun və təfəxurun beynəkum. Və sonra və təkəthurun fil əmvali və ləvlət. Həmçin yarışdır, çoxluq yarışı. O evlatların və mal dövlətin yarışıdır. Belə bir oyundur. Belə bir yarışdır. Belə bir müsabiqədir. Və təfəxurun beynəkum. Və təkəthurun fil əmvali və ləvlət. Ya Rab, bu nəyə bənzir? Kəməthəlil qeyth. Qeyth yağmurun misalı kimidir. Yağdı, çat vermiş, qapqara, ölü torpaq. Dirildi, rəngbərəng. Yağmıyaşıl içərisində qoxuları, dadları, rəngləri müxtəlif olan. Tamlar müxtəlif olan. Sonra çörçöp oldu mu? Sonra çürdü mü? Allah Azze ve Celle dünyanın misalı aynen buna benzedir. وَفِي الْآخِرَةِ عَذَابٌ شَد۪يدٌ وَمَغْفِرَةٌ مِنَ اللّٰهِ وَرِضْوَانٌ. Ve ahirette de şiddetli bir azap ya da ki Allah'tan bağışlanma. Rıdvan, onun razılığı vardır. Ve sonuç olarak وَمَا الْحَيَاتُ الدُّنْيَا اِلَّا مَتَاعُ الْغُرُورِ. Dünya hayatına gelende ise o keçici bir hezdir. Bir neşede giden sonra biz bu sehpalı mübarek diyarı Zakatalı torpağını terk edirik. Ve öz yurdumuza qayıdırıq. Bakı şəhərini inşallah. Burada bir xatirə qalacaqdır. Və sonra bizdən sonra başqaları gələcəkdir. Bura kirayə verilmiş yer başqasına təhvil ediləcəkdir. Beləcə dünya hər dəfə birinə digərinə keçər və heç kəs onu özündən götürüb aparmaz. Elə isə əziz dinləyici, son dərəcə həssas və diqqətli ayıq ol. Fələ təğurrannəkumul həyatü dünya, nə bədə sizi dünya həyatı aldatmasın. Və lə yəğurrannəkum billəhil qarur. Və Allahın rəhməti ilə sizi aldadan aldatmasın. Şeytanın rəcib. Necə aldadır? Günah edirsən Allah kerim. Tövbə etmirsən Allah rahim. Və günahlarda yarışırsan və Allah heç düşünmürsən. Nə də ona dönüşünü, nə də ona hesab verəcək gününü. Və hər də şeytan Allahurrahmanurrahimulkerim. Bəli, Rahmanurrahimulkerim. Tövbə edənlərə, peşman olanlara, üzr istəyənlərə, onlara dönənlərə. Allah Azze ve Celle buyur ki, bütün günahları bağışlayacağım. Amma şərtlərlə. Və ənibu ilə rabbikum. Allaha dönün. Ölüm sizi qəfil yaxalamamış. Ölüm sizi qəfil yaxalamamış. Və əzab qəfil gəlməmiş. Yoxsa günahlar içərisində bat, tövbə eləmə, üzr istəmə, xəcalət gətirmə, həya etmə və sonra günah üzərində öl. Allahurrahimu. Ar-Rahimu Allah olan Subhanahu Teala şədidül iqab eyni zamanda. Əzabı şiddətli olandır. İntiqamı sürətli olandır. Nəbbi ibadi ənni ənəl ğafurur-rahim. وَاَنَّ عَذَابِ هُوَ الْعَذَابُ الْأَلِيمُ. Qullarıma əyan et ki, mən mərhəməti geniş bir qul olan Rahmanurrahim və əzabı da şiddəti olanam. Allah Azze ve Celle istifadə edilməli etsin. Subhanəkə Allahümme bihamdik. Əşhədü ən la ilahə illə ənt. Əstəğfirükə Allahümme və ətubu iləyik.